La ilahe illallah Muhammedun Resulullah Aliyyun Veliyyullah Ali Veliyyullah. Bismillahirrahmanirrahim ve bihi nestaîn. İnnehu hayrun nasirun ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina Muhammedin ve alihi tahirin. Allahumma salli ala Muhammed ve ali Muhammed. Ve lanatullah ala a'daihim ecmain min al-an ila liqa'i yawmiddin. Nahmeduhu ve nesta'inuhu. Rabbi şrah li sadri ve yessir li emri. وَحْلُ لُغْدَةً مِنْ لِسَانِي يَفْقَهُ قَوْلِي صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَزِيمُ. Allah Teala bizi beğendiği bendelerden karar versin inşallah. Dünya ve ahiret Peygamber ve Ehl-i Beytinin ziyaretinden ve şifayetinden bir nasip eylemesin inşallah. Müminlerine müşkiller var tezdicen halleylesin inşallah. Hastalarımıza şafayı acil inayet eylesin. Allah Muhammed Ali Muhammed hatırına dine kömək olanlara kömək olsun. Dinin düşmənlərin tezliyicə məhv və nabud eləsin inşallah. İltimas dua edənlərin duaların qəbul eləsin inşallah. Ağa İmam Zamanın zuhurun təcil eləsin. Biz ağanı tanıyıb ona kömək olub onun qarşısında şəhid olanlardan qərar versin inşallah. Söhbətimiz Əleyhissalamın Nəhcül Bəlağada 109-cu xutbəsində idi. Xutbənin o hissəsi ki, insanın dünyadan ahirət evinə köçmək məqamından, mərhələsindən danışırdı. Yəni, insanın demək olar ki, möhtəzər halında, o can verən halından danışırdı ki, keçən dəfələrdə bir miqdarını oxumuşduq. Və axırıncı sözümüz bu idi ki, insan tamam o demək olar ki, ölüm halətinə gələndə bəzi şeylərə təəssüf eləyəcək və yetəmənlə nəlləzi kanə yəqbituhu biha və yəxsuduhu əleyha qəd hazıha dunə. Təmənlə eləyəcək ki, kəş dünyada mən o şeylərə görə, o şeylərə ki, qibdə eləmişdim, o şeylərə ki, paxıllıq eləmişdim, kəş heç olar mənim olmaydı, başqasının olaydı. Və gəldi bu yerə çatdıq ki, deyir, onun ölüm biraz da فَلَمْ يَزَلُ الْمَوْتُ يُبَالِغُ فِي جَسَدِهِ حَتَّى خَالَتَ لِسَانُهُ سَمْعَ. Deyir, ölüm biraz da onun vücuduna, cəsədinə daxil olar, daha nə olur, dili ilə eşitmələrində biraz belə də çatışmamazlıqlar əmələ gələr. Yəni, da danışa bilməz, eşitməyi zəif olar. فَسَارَ بَيْنَ اَهْلِهِ لَا يَنْتُقُ بِلِسَانِهِ وَلَا يَسْمَعُ بِسَمِهِ. Də o vəziyyətə düşər, o hala düşər ki, o əhlinin arasında, əlbəttə o da qismət olsa da əhlinin arasında, hamı öz qohum əqrabasının arasında ölmür axı, evində ölmür ki, o qədər dağda, dərədə, yəssizlikdə, yolda filan da canın tapışıranlar var, ölənlər var. Quran-ı Kərimdə də səhv eləmirəm, sahəyə deyir ki, vəla tə'ləmu nəfsun bi əyyə ərzin təmud. Heç kim bilmir ki, hansı yerdə öləcəm, heç kim bilmir. Hələ bu söz o adama aiddir ki, öz məsələn evində, əhli əyalının yanında, övladlarının, bacı qardaşının yanında can verir ki, dayının nə dili danışmır, nə də qulağı eşitmir. Yürəddədu tərfəhu bin nəzəri fi vücuhihim. Hətta onların üzünə baxanda da belə baxışı sürüşər, qaçar belə. Məsələn o, adamın gözünün qabağına bir qaraltı gələrə, bəzən zəiflikdən, başçı cəlləsindən filandan, görsən onun üzünü, qarşıda oturanın üzünü ya görər, ya görməz. Cah, belə, elə bil, o ekran açılan kimi bəzən onun surəti açılır bunun qarşısında, bəzən ördür, gözü də baxmağı da deyir, elə olar. Və yəra hərəkatı əlsünətihim, bəla yəsməu rəcə kəlamihim. Bir vəziyyətə gələr ki, onların ağızlarının, dillərinin hərəkətini görər bu. Amma sözlərinin hara qayıtmasını, necə gəlməsini, nə danışmalarını eşitməz. Hiss eləyir, onlar danışırlar. Özü də danışır, baxı, 70 il, 80 il. Elə bilir ki, ağızı tərpədən ya çörək yeyir, ağız tərpənir, ya da danışır, ağız bekərə elə tərpənmir ki, elə döyür. Baxır ki, çörək yemirlər. Amma nəsə danışırlar. Danışırlar, amma bu eşitmir. Vəla yəsməu rəcə kəlamihim.
kəlamlarının o qayıdışın, yəni sözləri nə deyirlər, nə danışırlar, onu eşitmir. Sümməzdad əl-mautu iltiyatən bihi fəqubizə bəsəruhu kəma qubizə səmuh. Sonra deyir, ölüm caynağını biraz da salar bunun bədəninə. O ölüm caynağı ayədə də var, hədislərdə də var, müxtəlif yerlərdə var. Bu məcazi mənadadır. Yəni, ölüm biraz da bunun vücuduna daxil olar. Yəni, əsli həqiqətdə ruh biraz da bədənindən çıxar. Ondan sonra gözləri də yumular, yəni da görməyini itirər. Əvvəl eşitməyini itirmişdi, sonra indi görməyini də itirər. Görməyinlə də itirər və xərəcəti ruhu min cəsəti və ruh bədənindən xaric olur. Bunu dəfələrlə insanlar müşahidə edib, görüblər, qabaqlarında insanlar qarşılarında can verib, bu vəziyyətə düşüb. O adam ki, 70 il danışır, deyirlər, bu adam çənədən möhkəm adamdır. Elə demirlər, çənəsi möhkəmdir, yəni çox danışandı, nitki şeydir. Amma görürsünüz, adam öləndə çənəsini bağlayırlar, o qədər çallanır, eybəcər hala düşür. Çənəsin bağlı olun, gözün bağlı olun filan besməkən. Üzünə bir şey atırlar ki, baxan qorxmasın. Ha, o üzünə 70 il, 80 il fəxr eləmişdi, belə, necə deyim də, belə ortalıqda gəzib öyünmüşdü ki, məsələn, mən bu surətim, mən bu gözü. Keçən dəfə onun hədisini də oxuduq ki, üzü də ki, Həzrəti Peyğəmbərə deyir Allah Teala ki, denən bəndələrə ki, o gözəlliklərinə sevinməsinlər. Niyə? Çünki birinci cəhənnəm yandıran şey üzü olacaqdır. Çünki cəhənnəm əhlin Quranın ayəsi deyir ki, üzü üstə atacaqlar cəhənnəmə ki, Allah iraq eləsin, qismət eləməsin bizə inşallah onu. O gözəl insan, o üzünə gözəlliyinə öyünən insan gəlir, görürsən bir vəziyyətə düşür, tez çənəsini bağlayırlar ki, belə ağza açıq qalmasın, üzünə də bir şey atarlar ki, bu da indi ruh bədəndən çıxıb da hər şey o şeyin itirib, nizamını itirib, göz buya nəyilib, qulaq buya nəyilib, mağız buya nəyilib, üzünü dörtürlər ki, baxanlar qorxmasın. Halbuki o qədər o üzə baxıb deyənlər, elə qifdə eləyənlər vardı, kəş mənim də üzüm onun kimi olaydı. Elə deyir, mən də məsələn onun kimi gözəl olaydım, amma indi üzünü örtürlər ki, nə olmasın, qorxmayaq. Bəs tamam, qutardı dünya ilə və xərəcəd ruhu min cəsədi, ruh cəsədindən xaric oldu. Yaxşı, fəsarə cifətən beyn əhli. Həzrət buyurur ki, da qutardı. Bu əhlinin qabağında, bu əhli əyalının yanında, bu dünya əhlinin yanında, insanların yanında oldu bir dənə cifə. Cifə yəni leş. Cifənin eyni mənası leşdir. Ki, hədislərdə, rivayətlərdə, xüsusən əleyhissalamın kəlamlarında da var ki, dəfələrlə eşitmişsiniz, məndən də yaxşı bilir sualisi ki, Həzrət deyir, təəccüb eləyirəm o adama ki, təkəbbür eləyir, əvvəluhu nütfə və axırıhu cifə. Əvvəli nütfədir, murdardır. Elə deyir, insan bədəninə düşsə, pak eləməsə, namaz qıla bilməz, ondan sonra pak eləməsə, qusul ala bilməz. Yaxşı, insanın bədənindən xaric olur, boynuna qusul gəlir. Yaxşı, əvvəli o idi. Və axırıhu cifə, əli vurdun, gərək edəsən, pak eləyəsən. Elə, əli vurdun, hələ pak eləmək o əna dursun, quru-quru əlindəsə, gərək edəsən, özünü də qusul eləyəsən. Bunlar hamısı insan üçün ibrətdir, ha. Onu şəri qadın, o nədir, nəyə əsəbdir, tibbi cəhəti var, qeyri-tibbi cəhəti var, onlarla işimiz yoxdur. Bu özü bir dənə ibrətdir. Nətəri, dünən cəmat mənə əlin sürtürdü, təbərrük eləyirdi, elə deyir. Müqəddəs insanlar var da, əli sürtürsən, təbərrük eləyirsən. İndi üzdür, bəziləri deyir, şirkdir filandır, elə onlar üçün onların müqəddəsləri yoxdur, elə deyirlər canlarını dərdindən. Yaxıcı, bir dənə müqəddəslər olsaydı, onlar bizdən çox təbərrük eləyərdilər. Yoxdurlar da, bədbiniyinəsindir. Kasıbçılığın Allah üzün qarı eləsin. Heç kimi qismət eləməsin Allah kasıbçılığı. Yaxşı, dünənə qədər əlin sürtürdü, əlinə öpürdü, gözünün üstünə qoyurdu, əlin sürtürdü, üzünə çəkib, təbərrük eləyirdi. İndi həmin adam əli sürtürsən, gərək edəsən, bu qışın soyuğunda, bu buzda, neynəsən, bir dənə məhsimə yedir, qusur eləyəsən. Ola, nə olub sənə, qusur eləyirəm. Nə iş görürsən, qusur eləyirsən? Əlin meydə dəyib. Kimdir o meyid? Filancas. Filancas. Elə deyir. Görürsünüz, dünya belədir. Hər şey, hər yerdə görürsən, adama xeyir gətirmir. Elə bu təbiətin bəzi qanunları da var. Məsələn, bir dənə misal, sizə bir dənə sadə misal deyim. Məsələn, adam, məsələn, uşağına nəvaziş eləyir. Elə deyir. Öpür, qucağına götürür. Saçından tutur, öpür. Elə deyir, uşaqdır da.
İndi uşağın saçı yemək içində olsa kəsən atır o yəni. Həmin saçı da sərdən öpürdün onu. Ha, indi bir dənə düşüb o tükdən kəsən içərsin. Onu kim yer? Tək-tək adam ola bilər. Düzdür, indi deyirlər, ürəkdə çörəyə ya da, da tük vururlar filan, bəs məşən öyün danışırlar. Da bilmirəm o nə təhər olacaq. Mən ki, özüm pişirib, özüm yerəm. Cəmatına kim yoxdur, hə? Yaxşı. Amma görürsünüz, o orada ki, məsələn, bu belə də o ruhun oxşadığı onu, qəlbə sakitlik verilən o saç ki, onu öpürsən uşağında, nəvəndə, nə bilim nədir. Onu görürsən, o qabının içində düşəndə ya süfrənin üstü olanda gəl bu tükü götürür, səl əli vurub götürmək desin. Görürsən, hər şey hər yerində odur. Dünya belədir. Dünənləri ziyarət edirdin, bir gün əli vurursan nə olur? Boynuna qusul gəlir. Ged məhsimə yed qusul elə. Namaz da qılanməzsən. Yaxşı, gəlir o qusulu eləyəsən. İnsan öləndən sonra belə. İndi o ki, Allah, məsələn, biz düşünmürük də, dərk eləm, başımız qarşı vəsir Mesiyyədə yazmağa, yaxşı. Hə? Ki, Allah deyəndə ki, fənü fəxəfihi min ruhi, mən ruhumdan pilədim ona, gör Allah bizə nə verib. Bizə Allah nə vermişmiş, bizim xəbərimiz yox imiş. O ruh imiş, ha, bizi canlandıran, o ruh imiş bizi gözəlləşdirən, o ruh imiş bizi müqəddəs eləyən, o ruh imiş bizi ziyarət elətdirilən. Ona görə bizi ziyarət edirmişlər, ona görə bizi təbərrük edirmişlər. Ona görə Allah deyirmiş ki, mən insanı böyük yaratdım, əhsən təqvimdə yaratdım. Ondan sonra vələqət kərrəmnə bəni Adəm, onu əziz tutdum, ehtiramlı tutdum. Ona görə bizən Həzrəti Rəsulullah deyir ki, əl-mömin əşəddü hörmətən minəl Kəbə. Mömin Kəbədən də ehtiramlıdır. Amma görsən, aparıb oraya heç kimin ölüsünü qoymazlar girib o Kəbəyə. Belə Kəbədən ehtiramlıdır, amma öldü, kim bıraxar onu Kəbənin qapısından içəri? Elə deyilə deyir, Kəbə qəbrəstanı oluyor ki. Elə, niyə? Amma dirilikdə nədir? Əl-Fəz əleyhissalamın xütbəsi var bir dənə minada. O ki, İmam Hüseyin əleyhissalamı gizlindən orada öldürmək istəyirlər, terror eləmək istəyirlər o zalimlar. Əbəlfəz əleyhissalam onu bilir, orada yığış bir dənə xütbə edir. Mən bir iki il bundan qabaq rast gəldi, heç rast gəlməmişdi. Məhərrəm ildə də bir dəfə danışmışıq, oxumuşuq o xütbəni və çox qısa bir xütbədir. Deyir, bədbəxtlər, siz gəlin, adam var gəlir Kəbəni ziyarət edir, adam da var Kəbə onu ziyarət edir. Kəbə onu ziyarət edir. O insan bu cürə də var. Gedir Kəbəni ziyarət edən insan da var. Amma görürsən, həmin insan nədir? Bir gün özü bir vəziyyətə düşür ki, Kəbəni ziyarət eləsə də, ondan sonra nə də olsa, nə qədər müqəddəsdir də, əli vurdu, nə olur? Boynuma qusul gəlir. Əvvəluhu nutfə və axırıhu cifə və huvə viaun lil qayt. Deyir, bu insan bədbəxsən insan, nəyə öyünürsən, nəyə güvənirsən, nə gün o ağlayırsan, o qədimkilər deyərdi, nəyə fəxr eləyirsən. Sənin əvvəlin mundar suyudur, axırında indi gəlib löş olub, ən o parlaq vaxtın çiçəklənən dövrün. Hələ Allah belə deyə, müqəddəs vaxtın onda da qarnında nəcis daşıyırdın. Viaun lil nəcasə lil qayt. Viaun lil qayt-dir. Nəcis qabı. Qarnında nəcis gəzdirir də insan gecə gündüz. Heç vaxtı orada təmizlənmir orada. Belə deyir. Bu insan. İndi təkəbbür elə, zülm elə, baş şəs, qan tök, ac qoy cəmatı, susuz qoy, haqqın aradan apar, abrın aradan apar, çörəyin əlindən al, gözün yaşlı qoy, atasız qoy, nə bilim, neynə, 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 nə bu, nə, bu sandasın. Axırında bu olacaq. Amma onda da şey olmayacaq da. Onda ki, sən başa düşətsən, onda onun xeyri olmayacaq. Onda onun xeyri olmayacaq. Kimə xeyri olub ki, sənə xeyri olub. Nə qədər misallar var tarixdə. İbrət olub tarixə, ya bu baxımdan, ya bu bir baxımdan. Amma eyv ki, o gedənlərdən qalanlar ibrət götürmür də, pis odur. O ki, gediblər, onlardan ki, bunlar ibrətdir. Bayaq deyirdim, o bəlkə də o Məsimiyyət qusunun o fiqhi, ondan sonra tibbi, başqa-başqa baxımlardan ən çox əsası ibrətdən ötürüdü ki, Allah desin ki, dünən qucağında gəzdirirdim, bir gün əlində ayıb ona gedib, dünən qusur eləcəyim. Bu, axırım budur, istəyir ibrət götürür. Əleyhissalam verir, ma əksər əl-ibəli fə əqəll əl-eytibar. Nə qədər ibrət götürməli şeylər var, nə qədər az ibrət götürən var. Nəyə baxsın? Böyük alimlərdən biri deyir ki, nəyi görürsənsə, hamısı Allahın adı yazılıb onun üstündə. Hamısı Allahın nişanələridir, hamısı Allaha gedən yollardır, hamısı Allahın tablolarıdır. Bu formada təcəssüm eləyib. Hər nəyi görürsənsə,
maddədən deyir, hələ dağ, dərə, daş, nə bilim, taxta, kağız, hər şey. Yaxşı, varın hamısı ibrətdən ötürüdür. Kimdən ötürü ibrətdir? Bunlar insandan ötürü ibrətdir. Yeganə də ibrət götürməyən kimdir? O da insandır, bədbəxt. Axırda bu da. Və sarə beyni əhlihi cifətən. Döndü, əhlinin arasında oldu bir dənə belə cansız. Leşdi, cifə leşdi, yəni cansız bir şey. Sonra nə olur? Qəd avhəşu min canibihi. Dünənə qədər bundan fəxr eləyənlər indi yanında oturmaqdan qorxurlar. Yanında oturmaqdan qorxurlar. Kimə desin, dədəyin yanında qal səhərə qədər, bir bəhanə eləyəcəz, deyəcək, gedəm mən palatka danışmağa. Mən gedim, kəfən alım gətirim, elə deyir. O deyəcək, mən gedim, mərasim zalı danışım. Kim qalsın dədənin yanında? Hələ heç xəstə vaxtında amma axıra qədər oturub qalmır yanında. Növbiyə salırlar. Elə deyir, növbiyə salırlar. Bir gün sən otur, bir gün. İndi bir yorğunluq olur, filan olur, onları çıxandan sonra belə də, yəni bu cür. Yaxşı, indi amma da belə bir vəziyyətə düşüb, av həşu min canibi. Onun yanında oturmaqdan qorxurlar. Və təbaədu min qurbi. Uzaqlaşırlar. Ətrafına görürsən, yığışmışdılar. Biri əlin tutmuşdu, biri ayağını ovurdu, birinə başını, alını tutmuşdu filan. Elə ki, öldü, hamı çəkə tutdu, otur axara qədər. Səni aparmayacaq ki, öz ilə. Elə deyir, bu şeydir. Yəni, insan budur. Demir, amma belə olmalıdır. Yox, belə olmalı deyir. Mümkün deyil, axıra nə qədər hələ götürülməyib evdən. Tut əlindən, otur yanında. Onsuz da məsələn, bir dənə qusul deyilərsən, nə olar? 70 il səndən ötürü. Dalında yük daşıyıb, əli qabar olub, əyəqi parçalanıb, filan. İndi sən də ona görə gedib bir dənə məsləmə gedib qusul edərsən. Həm də ibadətdir, həm də savab var. Öləyən kimi çəkildi ərəb üçüncdə belə kurqavoy oturdular. La yus'idu bakiyən və la yücibu dayiyən. Hə, bu ki, deyir, dünyasını dəyişib oturub burada. İndi bu, bəlkə də ömründə milyardlarla, trilyonlarla suallara cavab vermişdi. Milyardlar dəfə çağırana cavab vermişdi, söz soruşana söz demişdi, yol istəyənə, məsələn, adres öyrənmə, adres. İndi neyin əmir? La yəsəydi, o qədər ağlayanlara gedib dildarlıq eləmişdi, o qədər ağlayanları sakitdirmişdi, sakitləşdirmişdi. Məsələn, dan ağlama, eybi yox filan, vəsməkəna. Amma indi la yəsədu bakiyən, ağlayanların heç birinə kömək eləyə bilmir. Onlar ağlayırlar axı. Özdə istəyir, o ruh istəyir ona kömək eləsin, amma da o bağlanırdı onun üçün. İstəyir ürək ki, o ağlamasın, istəyir ürək ki, məsələn, o narahat olmasın. Hətta bəzən ruhlar gəlir sən evinə, ailəsinə bəzi hallarda, bəzi mənbələrdə var. Nələr baş verir, orada gedir, görür. Bəziləri narahat olur, gedir, bəziləri belə xoşal olur, gedir, bəziləri hətta Allahdan köməkliyi də istəyə bilir, yəni dua formasında. Onların şeydir, ona görə məsələn, bəzi dualarımız da var, Allah məsələn, filancasının ruhun bizim üçün duacı qərar verir. Ki, o da onun ruhu, yəni dua forması ilə bizə kömək deyə bilir. Hə, indi gəlib baxsa, görsə, hər şey normasındadır, qaydasındadır, hə, o bizi dua eləyəcək. Amma qayıdıb geçsə, küsüb geçsə, vay bizim halımızda. Dədəmiz, nənəmiz, bacımız, qardaşımız, dostumuz, valideynimiz, kimlərsə dünyada bizdən küssə, dünyada. O rahatdır. Dünyada insanın biraz da qəlbi kövrək olur, biraz nə bilim də hansı cəhətlərdənsə tez bağışlayır, ondan sonra yaxınında da döyə-də olsa bağışlatdırırsan, yalvarırsan, yaxarırsan, hələ ayağına düşsən bir tər bağışlayır. Və o dünyadakı incimək, xüsusən valideyn incimək övladın bədbəxtçiliyində çox təsirlidir. Övladın bədbəxtçiliyində çox təsirdir. Möminin qəlbi bir nəfərdən incisə, Allah o nəfəri məhv eləyər. Çünki möminin qəlbi inciyəndə yaralanır, parçalanır. O da Allahın hərəmullahdır da. Möminin qəlbini parçalamaq, Kəbəni parçalamaqdan da pisdir. Çünki bayaq hədisi oxuduq, dedi, həm mömin Kəbədən ehtiramlıdır. Həm də Allah demir, mən axtaranda Kəbənin içində axtarın. Deyir, mən axtaranda arda axtarın. İndə qlubin münkəsirə, sınıq qəlblərin içində axtarın. Ha? O dağdar dünyanı. Amma gərək qəlb o qəlbdən ola. Hatta dünyada bunu bir tər yola vermək olur. Amma o ruh ki gəldi, baxdı, gördü, vay dədə, vay, burada
belə də, bu evə girməlidir, qayıdıb narahat geçsə, onun çox mənfi təsiri olur. Ona görə, məsələn, indi biraz seriallar filanlar, bəs məkanlar, nə bilim, telefonlar yadlar, belə şeyləri yaddan çıxardıb. Qədim, məsələn, o çox olardı. Həmişə, bu gecə, cümə axşamlarda, məsələn, Yasin oxudurardılar, Yasin oxuyardılar, salavat deyərdilər. Hətta ev özü, ailə özü üçün bir qazan açardı. Belə olandan olmazdan bir şey bişirərdi ehsan adı ilə. Ehsan adı ilə. Hətta, məsələn, belə də sub bişirərdilər, o soğan su deyərdilər, qabaq. Ha? Ondan bişirərdilər, məsələn, içində indi ət yoxdur, olan odur, onu ehsan adı ilə bişirərdilər ölünün niyyətinə. O özü də bir işdir. Ha. İndi kimsə fikirləşərək, sən bişirib qarnıva yersən, Allah deyirsən, bişir qarnıva ye, gözündən gəlsin mən deyirəm. Amma mən onun niyyətində olsun, niyyətində mən olum, mən ona ondan xeyir verəcəm də. Elə deyir, yad olunsun, Allaha görə yad olunsun. İndi məsələn, gedirə qəbir üstə bir dənə gül qoyur, məsələn. İndi gedib gərək Fatihə versin, Yasin oxusun, Həmd-i Surə desin, Salavat desin, bunlar heç. Adam indi bunu bilmir, ya bu, ümumiyyətlə, o, nə Fatihə oxuya bilir, nə də ümumiyyətlə bilmir, məsələn, də ola bilər, nə olur, müsəlmanı da bilmir. O, bir gül ilə gedirə, o, özü də bir məsələdir. Yəni, əsas budur ki, yad eləyir. Nə deyir, əsası budur ki, yad eləyir. Valideyindir, indi ölüsü, dirisi, onun fərqi yoxdur. Ehtiram, amma o insanın öləndən sonra ehtiyacları dünyadakı ehtiyaclarından çox-çox artıqdır. Orada insan möhtacdır, dəhşət dərəcədə möhtacdır. Oradakı möhtaclıq bu dünyada bir çətinlik görməmişik. Dünyada çətinlik yoxdur. Dünyada Allahın rəhmətinin 1/100-ü dünyadadır, 100% axirətdədir. İnsanın dünyadakı çətinliyi də, insan üçün qarşıya çıxa biləcək çətinliyin 1/1-idir. Qoy olsun 2/100, qoy olsun 10%. İnsan can verəndə və ondan sonra nə edəcək? Biləcək çətinliyi nədir? Onda biləcək məsələ nədir? Yaxşı, la yusidu bakiyən və la yucibu da'iyən. Nə də çağırana cavab verə bilmir. Qışqırır, biri ata qışqırır, biri əmi qışqırır, biri dayı qışqırır, biri qardaş qışqırır, biri bacı qışqırır. Bunu çağırırlar da, amma heç birinə cavab verənmir. Sümmə həməluhu ilə məxəttin filərs. Sonra həzrət deyir ki, bunu aparacaqlar, bir çola yerə bastıracaqlar. Yəni qəbrə. İlə məxəttin, yəni bir qazılmış bir yerdə aparacaq, bastıracaqlar. Fəsləmuhu, fəsləmuhu fihi ilə əməli. Aparıb bastıracaqlar o çoşaya yerdə. Başqa bir yerdə Əli əleyhissalam müraciət eləyir. O xütbələrinin birində deyir ki, ancaq orada səhv eləmirəmsə, kimisə müxatəb tutub deyir də, ya elə ümumi insana müraciət eləyir, deyir, birdən qəbir qazanlar bir az ölçünü düz götürməyib, sənin qəbri genişdə qazsalar, qaytarıb elə dolduracaqlar, yenə də belə işıq yeri qalmayacaq gəlməyə. İndi olub da biraz məsələn lapatqanı böyük götürüb, biraz geniş qazıb. İndi məsələn bu şəhər qəbrəstanlarının da mümkündür. Torba Bahadın da bu kənd yerində yatda görsən elə düşüblər, qazıblar. Nəmnə boyda qazıblar qabiri. Gembol götürüblər. Hə. Amma nə edirlər? Yarısını açıq qoyurlar, yox. Qaytarıb elə o torpağı hələ ağzına qədər doldururlar. Heç hələ bir yarım metrədə yuxarı qaldırırlar. Sonra onun üstünə beton da tökürlər. Ağlay da vururlar, mərmər də eləyirlər, qəbirləri bəzəyirlər, qəlblər qalıb. Amma əslində, o qəlbi bəzəmək lazımdır. O qəbrin için bəzəmək lazımdır. Qəbrə gedən özü bəzənməlidir, gedəndə. Özü bəzənib getməlidir. Bir yerə gedəndə geyinir, keçinir, ətir vurur, nə bilim, saçın darıyır, saqqalın düzəldir, paltarına fikir verir, ora uyğun. Bay insan görürsünüz, bu qədər bədbəxtdir ha. Hara geçsə ora uyğun. Toya gedir, məsələn, normal toya uyğun paltar geyir. Yasa gedir, yasa. Görürsən, hay çıxdı filan kəsin, dədəsi ölüb, sən çatana qədər görürsən, nəslinin hamısı qara köynək giyib. Ya elə hazırlaşmışmışlar, bu qara köynəyi alıb qoymuşmuşlar evə, mən neçə dəfə görmüşəm. Ya da elə bu can verə-verə bir nəfər göndəriblər, hər öz nazım verin deyib, geyib qara köynəyi, hətta qara köynəyi, qara açıqı, nə bilim, nə, durublar orada. Niyə? Da bu yası düşüb da bunun. Bədbəxt bunu 2 saata bastıratsan, ondan ötürü bu qədər köynəyə qədər fikir verirsən, orada ki gedib milyard il qalatsan, ora niyə çeylənmirsən?
Bir dənə tuvalet etsən, akşamdan başlayırsan, bu köynəyi bu pencəklə giyim, nə bilim, bu kalustuku bu köynəklə vurum, bu ayakkabını bu şalvarla giyim, nə bilim, bu ətiri vurum, o ətiri vurum. Niyə məclisə gedirsən? Adam içinə gedir. Yerində deyib yoxdur da, adam içinə gedəndə, evdə, hər yerdə elə adam səliqəli geyməlidir, şərən də müstəhəbbidir. Elə deyir acı, şərən də müstəhəbbidir. Yaxşı, amma da o boyda məclisə gedirsən, 11 ayda məclisə gedirsən ki, 124 min peyğəmbər olacaq orada. Dəymir bir dənə ətir aparasan özünə, bu boyda millətlər olacaq. Bir toy qədər, bir şadlıq evi qədər də hesab eləmirsən, qiyaməti bərzaxı. Heç olmasa iki dəstə ora paltar düzəltdi, elə deyir. İki dəstə ora paltar düzəltdi. Allah Taala Quranda deyir ki, vəli basu təqva xeyrun. Elə deyir, təqva libası, nə qədər paltar gəlsiz, nə qədər yara, hamısı ev göyün, ev yox. Amma yadınızda saxlayın ki, nədir? Hə, təqva libası hamısından üstündür. Fətəzəvvədu, artırın, çoxaldın, yığın, toplun. Amma deyir, fəinnə xeyrə zadi ət təqva. Tuşələrin, toplanınların, yığılanların ən xeyrisi nədir? Təqvadır. Təzəvvədu, artırın, azıqa yığın. Sabah azıqa da məsələn bir şey görün, bir tədarik görün, birisi gününüzə də qonağız gələcək, qış gəlir qabağdan, məmnun xəbər veriblər ki, qar olacaq, odundan, filandan, bəsməkən, tədarik görün. Dünya üçün nə qədər istəyirsiniz, nə qədər ehtiyacınız var, tədarik görün. Amma fəinnəzzadə, xeyrəzzadə ət-təqva. Libasın ən yaxşısı. Təqva libasıdır, tədarikə görməklərin ən yaxşısı təqvadır və göndərilənlərin də ən yaxşısı, ən xeyrisi əməldir. Bu kişi gəldi Həzrət Peyğəmbər dedi ki, ölümdən qorxuram, ölüm gəlma düşəndə iştahım qaçır. Dedi, nəyi çox sevirsən? Dedi, dünya malı. Dedi, göndər özündən qabaq, sən məhəbbəti döndər, çəkəcək dalıcaq. Göndər bu dəvələri, bu inəkləri, bu qoyunları, bu pulları özündən qabaq. Ahirət dünyasına. Elə məhəbbətin yaranacaq. Gəl, dedi, ya Rəsulallah. Allah səndən razı olsun. Allah bilir kimi peyğəmbər seçmək lazımdır. Allah bilir kimi risalət vermək lazımdır. Heç elimdən belə də qorxmuram. Sevdiyin göndər, bax ora. Təbii də o da onu çəkəcək, onu da alacaq. Allah yolunda ehsan edib gedib də. Yəni, o, belə bilərsiniz, məsələn, kartın ayadına göndərdi, yox. Yəni, Allahın bəndələrinə məsrəf elədi, Allahın razılığında məsrəf elədi, Allahın bəyəndiyi işlərdə xərclədi, məhəbbəti qəlbi döndü o biri tərəf. Görək, ağıllıdır insan, sabahına tədarik görən insan. Amma bu insan ki, sabahına bu boyda tədarik görüb, deyirsən, çox ağıllıdır. Baxanda ibadət yoxdur, deyirsən, ay dədə var Allah. Dədə, bu ağıllıdırsa, gələk orada göndərsin, orada məclisdə. Fəs aparıb, deyir, atacaqlar səni, qoyacaqlar o bir dənə çökək yerə, fəsləmuhu fihi ilə əməli. Və səni təslim eləyəcəklər nəyə əməli? Bayaq, kum elə oxuyanda, burasında bir şey rast gəldi. Rast gəldi deyəndə ki, belə oxudum, cəzb elədi. Deyir, gəlir, indi orada sorğu sual olacaq da, fəsləmuhu rəva adamı öz əməlinə. Orada mələkə verməyəcək. Mələk gəlib onu səndən təslim almır. Ondan sonra qəbul eləmir. Məsələn, dünyada zindanda qapının ağzında deylası ilə bir yerdə alıb aparır. Aparan oradan qayıdır da oradan o aynadır. Orada qəbirdə mələk qarşılayıb bunun deylasını alır. Deylası oradadır. Namı əmalı oradadır. Yaxçı. Bunda qoyacaqlar o çıxıb gələcəklər. Mələk hazırına gələcək. Gələcək, başlayacaq sonra o suala. Bəs onu kimə biz təslim eləyirik orada? Kimə təhvil veririk? İla əməli. Əməli. Əməlinə təhvil verəcək. Əməlinə təhvil verəcək və ənqət zavrəti və görüş də bundan bitdi. Qutardı, qaldı qiyamətə. Yaxşı. Əməlinə təslim eləyəndə gör nə deyir. İndi biz orada gəlib başlayacaq Allaha yalvarmağa. Nə yalvarırıq? Və qədə təytükə ya ilahi. Allah gəlmişəm, ha sənin yanına. Necə gəlmişəm? Bədə təksiri və israf. İsraf eləyəndən sonra gəlmişəm, günah eləyəndən sonra gəlmişəm. Özdə əla nəfsi, canıma israf eləmişəm, vücuduma israf eləmişəm, ruhuma israf eləmişəm. Munibən,
Mu'tezren, öz de üzürle gelmişim. Ve sana burada deyirdiler de. Burada sana deyirdiler ah. İndi ne şurada deyirsen ki mu'tezren. Üzürü bu üzürü burada eliydin de. Ne burada eliydin ki orada da hiç üzür istemeydin. Nadimen, perverdiyara peşmanım. Peşman gelmişim. Munkesren, sınık halda gelmişim. Mustağfiren munibe. Tövbe eleyip istiğfar eleyen halda gelmişim. Halbuki bu dünyada eləməliydin onu. Muz'inən mu'tərifa. Allah özüm də elan eləyirəm, etiraf eləyirəm. Səndən başqa heç kim yoxdur. Yaxşı. La əcidu məfərrəm min makanə min. Və la məfsəən ətəvəccəhə iləyhi. Fi əmri qeyrə qəbulü kəvzir. Allah heç bir qısası budur ki, Allah, biçariyəm qalmışam ortalıqda, sən mənim üzrümü qəbul eləməsən, heç nə, battım. Heç nə battım. Bir dənə yolu budur ki, sən mənim üzrümü qəbul edirsin. Heç nə qaça bilmirəm. Və idxalikə iyyayə fi səati rəhmətik. Bir dənə üzrüm budur ki, sən mənə rəhmət və daxil eləyəsən. Rəhmətindən mənə şamil ola. Allahümmə fəqbər uzri, vərhəm şiddətə zurri. Allah, mən olar, mənim üzrümü qəbul elə də. Allah sənə dünyada nə qədər deyir də, bəndə nə olar? Bir ibadət elə də. Ay, bəndə haram yemədə nə olar? Günah eləmədə nə olar? Qeybət eləmədə nə olar? Naməhrəmə baxmada nə olar? Yalan danışmada nə olar? Başqasının haqqını təcavüz eləmədə nə olar? Bu nə qədər demişdi Allah sənə? Demişdi də bunu. Gecə gündüz demişdi. İndi yer üzündə bir dənə adam tapa bilməzsən ki, deyəndə ki, Allah sənə əmr eləyir, ibadət eləyir, o dərk eləməsin onu. İnsan şuuru, insan ağlı o qədər inkişaf eləyir. Yaxşı, o, indi o zamana döyə deyərlər ki, Allah nədir? Hamı Allaha tanıyır. Hətta bütpərəst özü də. Bütpərəst özü də. Elə o bütü hətta Allahın vasitəçisi bilir. Yaxşı, yaxşı sənə deyilmiş də dünyada. Niyə eləmədin? Vərhəm şiddətə zurru. Allah, görsən nə dərəcədə çətinliyi deyəm. Zor yəni çətinliyim. Həzrəti Əyyub dedi ki, məssəniyə zor Allah. Çətinliyi sıxıb məni və əntə ərhəmin rahimin. Sən ərhəmin rahimin səndə. Yaxşı, bu da deyir ki, vərhəm şiddətə zurru. Allah, çətinliyimin şiddətinə və fukkəni min şəddi və saqi. Bu günahlarımın zəncirindən məni azad elə. Günahların və fukkəni min şəddi və saq. Günahlarımın zəncirindən mənliyinə günən azad elə. Günah zəncir kimində. O qiyamətin günündə elə həqiqi zəncir formasında olacaq. Bağlayacaqlar insanı. Sümmə fi silzətən, silsilətin zər oha, səb'inə zira, əfəsluku, o 70 şey ziralıq zəncirə deyib bağlayacaqlar, deyəcəklər, dolandırın bunu cəhənnəmin içərisində. Verin o qislindən içsin, yaxcı. Beşdə əhlinin su içəndə görəndə yanacaq ürəkləri. Bir susuzluqdan yanır. Bir də beşdə əhlinin su içməyin görəndə görəcəklər, fənada əshabın, nar əshabə cənnə. Beşdə əhli, cəhənnəm əhli beşdə əhlini çağıracaqlar. Diyanın o nuruzdan biz də istifa eləyək, su verin o sudan biz içək. Deyəcə, beşdə əhli deyəcək ki, bu biz deyir, Allah sizə onu haram eləyib. Bundan da cəhənnəmə, beşdə əhli cəhənnəm əhlinə nida eləyəcəkdir. Məsələn, masələkəkun fizəqər. Niyə gəlmədi, gəlmüsüz cəhənnəmə? Onda deyəcək ki, hə, biz namaz qılanlardan olmadıq. İndi namaz qılanı burada lağ eləyir, məsxər eləyir. Hə, namaz xurafatdır, nəm namaz hardan gəlib, nə bilim, nə, nə. Amma orada qışqıratsan, masələkəkun minəsi fizəqər deyəcək ki, ləm nəkun minəl müsəllin. Mən namaz qılmadım. Bələm nəkun nutimudur. Yetimlərə tam verən olmadım. Yetimə, yetim, bax, insan, bax, insan da, bax, bir dənə, bayaq mənə bir dənə bir video atmışdılar, bir dənə də bir heyvanatdan biri ölüb, bir əbir də, məsələn, dişisi ölüb, o erkəyə gəlib onu elə qucaqlayır, elə qanadını çəkir, üstə aparır, onu orada bastırır. Belə deyib də, heyvanın görürsən bəzən mərhəməti, indi onda ona mərhəmət demək olmazdı. Yəni o heyvanı da olsa, qərizə də ona da onu Allah verib də, onun da belə üstün cəhətləri çoxdur. Görürsən, o ona deyir, sən nə qədər, sən nə insan idin ki, bir dənə yetimə tərəhüm eləmədin.
İndi orada deyirsən ki, ne eləmədim? Aclara çörək vermədim. Çörəyin axıb gedirdi dəri üzə aşağı. İsraf eləyirdin. İsraf eləyirdin. O qədər otaqları qızdırırdın, heç ayla girmirdin onun içərisində. Amma adam var, bir dənə isti otağı yoxdur. Səhərə qədər şeydə belə çənəsi çənəsinə dəyir. İndi deyirsən ki, Dianosudan mən də içim. Diyano işıqdan məndi. Işığı Allah açmışdı havayı. Şot çıxı yadda yox idi. Nə qədər yığardın, yığardın da elə deyir. Kim ahirət üçün buradan enerji yığsa, tok yığsa, işığı yığsa, azuqa yığsa, kim onun qarşısını ala bilər? Kim ona naloq qoya bilər? Kim ondan pul tələb eləyə bilər? Heç kim. İndi gəlinirsən əlboş, deyirsən ilahi fəqbəl uzri, vərhəm şiddətə zurri, və füqqəni min şəddi və saqi. Allah günahlarımın zincirindən mənə at. Bu deyilmişdir də sən. Ya Rəbbir həm zəfə bədəni. Orada deyirsən ki, burada deyirdim məndən güclüsü yoxdur. Sındıraram, öldürərəm, nəm, kəsərəm, doğraram. İndi gör necə gəlirsin. Ya Rəbbir həm zəfə bədəni. Baxın, cəhənnəm çox çətindir Allah ayraq arasın. O qislin dedim ama içəcək, bütün içi yanacaq, dəri-dəriyə yapışacaq. Təzədən göyərəcək, təzədən olacaq insan, təzədən içirdəcək. Özü də at qaz eləyə də bilməz. İçmirəm deyir, içməlisən. İçməlisən. Yaxşı, və riqqətə cildi, Allah dərimin naziliyinə rəhm eləcək. Bu nazi dəri, balaca bir də ne bilir, balaca. Spiskanı söndürürsən, məsələn, sönür o kükürt, sönəndən sonra, sənə belə atanda elə bilir, bu biri tərəfindən atırsan, görsən hələ bir üç gün barmağın yanır, narahat edir. Amma oran kibriti bir sənlədir. Həzrət Rəsulullah deyir ki, iğnənin ucu qədər dünyaya açılsa, dünya və mafihanın hamısını yandırar, məhv edir. Yaxşı, indi deyir və riqqətə cild, və diqqətə əzmi, sümimin naziliyinə ilahi rəhm eləcənə. Ya mənbədə xəlqi və zikr. Və budur, insan axır gələcək, orada öyle olacaq. Həzrət də burada deyir ki, deyir, fəsləmuhu fihi ilə əməli. Təslim eləyəcəklər əməlinə. Bu əməl bu sən. Vənqətəu ən zavrati və görüşdə bitəcək bundan. Allah Muhammed al Muhammedə xatir bizim aqibətimizi xətim bir xeyr eləsin inşallah. Allah günahlarımıza qələmi əffi çəksin. Bağışlamamış bizi dünyadan aparmasın. Allah Muhammed al Muhammed xatirinə dünya və ahirətdə Peyğəmbər və Əhl-i Beytinin ziyarət və şifayətindən bir nəsib eləməsin inşallah. Allah Muhammed al Muhammedə xatir can verməyimizi, qəbir əzabını, bərzəxi, qiyamətə məşhur olmağı, qiyamətin hesab kitabın hamımıza asan eləsin inşallah. Əhl-i Beytin yanında qərar versin inşallah. Özümüzü, nəslimizi Əhl-i Beyt sevənlərdən qərar versin inşallah. İmam Zaman əsgəri qərar versin inşallah. Allah bizi dinimizdə sabit qədəm eləsin inşallah. Bəndələrinə vəsili xeyr qərar versin inşallah. Allah din yolunda çalışanlara kömək olsun inşallah. Dini düşmənlərin məhvini abud eləsin inşallah. Ağa İmam Zamanın zuhurunda təcil eləsin. Ağanın duaların bizim barəmizdə də qəbul eləsin. Ağanın qəlbin bizim tərəfimizdən şad eləsin inşallah. Zuhurunda təcil eləsin inşallah. Biz ağanı tanıyıb, onun qarşısında şəhid olanlardan qərar versin inşallah. Salavaz işləyək. La ilahe illallah Muhammedun Resulullah Aliyyun Veliyyullah Ali Veliyyullah.